Dünyada və ölkədə baş verən xəbərlərin təqdimatı ilə Baku TV-dən xəbərlərin saat 20-yə olan buraxılışını təqdim edirik. Axşamınız xeyirli olsun. Aparıcınız mənim Ceyhun Səfərov, anonslara nəzər yetirək. Avropa İttifaqı, Amerika Birleşmiş Ştatları və Ermənistan üçlüyü nəyə xidmət edir? Rəsmi Bakı Brüssel toplantısına etiraz etdi. 33 il bundan öncə atam Xocalı faciəsi zamanı orada döyüşərkən şəhid oldu. Xocalıda 32 il sonra qalıqları tapılan şəhid Akif Mahmudov son mənzilə yola salındı. Moskvada terror aktında ölənlərin sayı 140-a çatdı. Daha 95 nəfərin taliyi barədə məlumat yoxdur. Yeraltı dayanacaqlarda bazar atmosferi, aylıq parklama qiymətləri hansı səbəbdən artırılır? Boşanmağa hazırlaşanlar üçün gözlənilməz qərar. Kreditlər ər və arvad arasında bölüşdürüləcək. İndi isə daha ətraflı. Avropa İttifaqı, Amerika Birləşmiş Ştatları və Ermənistanın üçlü işbirliyi yeni məkirli planlardan xəbər verir. Brüssel toplantısı yaxşı heç nə vəd etmir. Fransanın timsalında Avropanın İrəvanı himayəyə götürməsinə Vaşinqtonun da qarışması bölgədə sülhə açıq təhdiddir. Politoloqların fikrincə, əgər belə davam edərsə, o halda Azərbaycanın bölgədə əldə etdiyi sabitliyə qarşı pozuculuq fəaliyyəti də artacaq. Aprelin 5-də Brüsseldə Avropa İttifaqı Ermənistan-Amerika Birləşmiş Ştatları arasında təhlükəsizlik üzrə müştərək konferans keçiriləcək. Regionda xarici maraqların təmsilçisi olmaq siyasətinin davamı kimi rəsmi İrəvanın Cənubi Qafqazda etimad quruculuğuna və inteqrasiyaya zidd olan bu görüşdə iştirakına Azərbaycan Xarici İşlər Nazirliyindən də cavab gecikməyib. Əgər Ermənistan regionda sabitliyi pozan hər hansı təxribata yol verəcəksə, bunda Avropa İttifaqı və ABŞ-i məsuliyyət daşıyacaq. Qeyri-konstitutiv siyasətin nəticəsində hələ də Azərbaycanla Ermənistan arasında sülh sazişi imzalanmamış qalıb. Məhz bu cür siyasət Ermənistana öz öhdəliklərinə yayılmaq imkanı verir və eyni zamanda həm ABŞ-ın, həm də Avropa İttifaqının təhlükəsizlik təminatları adı altında faktiki olaraq Ermənistanın hərbi potensialını gücləndirmək siyasəti yürütməsi revanşist siyasət tərəfdarlarını daha da gücləndirir, revanşist ideologiyanı möhkəmləndirir. Çox təəssüf ki, Avropa İttifaqından sonra ABŞ da bu prosesə qoşulub və ABŞ-ın da öz hərbiçilərinin Avropa İttifaqının Ermənistandakı monitorinq missiyasına təmsil olunması ilə bağlı qərarı narahatlıq yaradır. Bu kimi təxribatçı fəaliyyətlər bir daha açıq şəkildə ikili standart yanaşmasına əsaslanır. O cümlədən müştərək görüşə Ermənistanın da alət edilməsi yenidən regionu bölmək siyasətidir. Cənubi Qafqazı açıq geosiyasi qarşıdurmanın episentrinə çevirmək niyyəti güdən bu şər görüşü nəinki Azərbaycana, Gürcüstana da təsirsiz ötüşməyə bilər. Birdən-birə Ermənistanda faktiki olaraq ABŞ və Avropa İttifaqının qeyri-liqal, yəni o baxımdan ki, hələlik monitorinq missiyası adı altında hərbçilərinin yerləşdirilməsi region üçün yaxşı heç nə vəd etmir. Bu regionda xeyli dərəcədə Azərbaycanın səyləri ilə əldə olunmuş kövrək sabitliyi pozacaq. Və ikincisi, Ermənistan yenidən sülh danışıqlarını yubatmaq üçün bahanə qazanacaq və Ermənistanın qeyd etdiyi yenidən xarici zəmanətçi konsepsiyasını ortalığa atacaq. Təəssüf ki, Vaşinqtonda və Brüsseldə də Ermənistanın bu siyasətini göz yumurlar. Biz xüsusən istəyirik ki, beynəlxalq tərəfdaşlar da bunu bilsinlər. Eyni zamanda Avropa İttifaqı da nəzərə alsın. Gəlir, gələcəkdəki bu təhlükəsizlik danışıqlarında Azərbaycan əleyhinə, onun milli maraqlarına zidd olacaq, hər hansı addımlar atılacaqsa, əlbəttə ki, bunun adekvat cavabı olacaq. Odur ki, Vaşinqton və Brüssel Cənubi Qafqazda Azərbaycanın milli maraqlarını nəzərə alsın və xəbərdarlıqlardan nəticə çıxarsın. Əks halda Azərbaycan müvafiq addımlar ataraq mümkün təhdidləri neytrallaşdırmaq gücündədir. Ermənistanla Azərbaycanın şərti sərhəddində yeni işi gücü bilinməyən Avropa İttifaqının nümayəndələri görünüb. Fransalı deputatlar da bu heyətdə yer alıb. Sosial şəbəkə paylaşımında Fransanın bu ölkədəki səfiri həqiqətdən kənar ağlına nə gəlibsə onu da yazıb. Görünən odur ki, belə missiyalar regiondakı sülh prosesini pozmaqdan başqa bir işlə məşğul deyil.
Avropa İttifaqının Ermənistandakı missiyasının binokullu müşahidəçilərinin sırasına Fransanın İrəvandakı səfiri də qoşulub. Belə ki, Fransalı deputat Olivier Di Gattini və ölkənin deputatları Martuni rayonuna Ermənistanla Azərbaycanın şərti sərhədinə yollanıblar. Avropa İttifaqının mülki missiya adıyla təqdim edilən agentləri kimi əllərinə binokul alaraq qarşı tərəfi, yəni Azərbaycan ərazilərini izləməyə başlayıblar. Faktla bağlı elə Fransalı səfir özü paylaşım edib. Sözü gedən ərazidən çəkilən şəkilləri X hesabında yerləşdirib. Bu azmış kimi Olivier Di Gattini elə həmin sosial şəbəkə səhifəsində ölkəmizə qarşı təxribatçı paylaşımda edib. Bildirilib ki, güya Azərbaycan beynəlxalq hüququ pozaraq 100 min ermənini ölkədən qovub və onların geri qayıtmasına şərait yaratmır. Avropa İttifaqının Ermənistandakı missiyasının da X hesabında paylaşım edilərək vurğulanıb ki, biz ərazidəki fəaliyyətimiz və Zod qızıl mədəni ətrafında təhlükəsizliklə bağlı məlumatları paylaşdıq. Bir daha görünür ki, missiyanın əsas fəaliyyəti regionda təşviş yaratmaq, sabitliyi pozmaq, Ermənistanla Azərbaycan arasında sülhün əldə olunması prosesini bacardıqları qədər uzatmaqdan ibarətdir. Qərb öz tələblərinin yerinə yetirilməsi üçün ara-sıra Nikol Paşinyana xəbərdarlıq mesajları verir. Növbəti belə bir mesaj polis idarəsinin qarşısındakı insidentlə özünü göstərib. Yəni, baş nazirin qərblə bağlı bəzi məsələləri yubatması qoca qitənin kuratorlarına bu ölkəni bir dəfəlik Rusiyadan qopartmaqda mani olur. Ona görə də mütəmadi ara-qarışdırıcı üsullarla Paşinyana hətta yerinə namizəd tapa biləcəklərini də eşitdirmiş olurlar. Ermənistan paytaxtı İrəvanda Nornork polis idarəsinin inzibati binasına hücumda qərbin izləri var. Bu barədə erməni mediası məlumat yayıb. Qeyd olunub ki, sözü gedən hadisə qərbin baş naziri Nikol Paşinyanın xəbərdarlığıdır. Nəşr Hakim Vətəndaş Müqaviləsi partiyasındakı mənbəyə istinadən qeyd edib ki, qərb Ermənistan tərəfini Azərbaycanla tez bir zamanda sülh müqaviləsi imzalamağa məcbur etmək üçün hakimiyyətə təzyiqləri artırır. Çünki məhz bundan sonra Rusiyanı Ermənistandan sıxışdırıb çıxarmaq arzusu gerçəkləşə bilər. Həmçinin əlavə olunub ki, Qərb bu yolla Paşinyana xəbərdarlıq edir. Əgər tez bir zamanda hərəkətə keçməsə, onu daha radikal hakimiyyət nümayəndəsi əvəz edəcək və həmin şəxs Qərbin tələblərini yerinə yetirəcək. Xatırladaq ki, martın 24-də 3 silahlı şəxs Nornork polis idarəsinin inzibati binasına daxil olmağa cəhd edib. Ermənistan Daxili İşlər Nazirliyinin məlumatına görə, hücum edənlər qumbaradan istifadə ediblər və partlayış nəticəsində 2 nəfər yaralanıb. Hadisə 49 nəfərin saxlanmasından və Voskepara giriş qadağasından sonra baş verib. Zvartnos havalimanı boşaldılır. Belə çıxır ki, ermənilərin Rus sərhədçilərinə artıq ehtiyacı yoxdur. Ermənistan parlamentinin sədri Alen Simonyanın dediyinə görə Kreml ilə aralarında belə bir mövzu bundan sonra müzakirə mövzusu da olmayacaq. Qərar verilib, havalimanında erməni hərbiçilər Ruslardan xidməti təhvil alacaq. Rusiya sərhədçilərinin Zvartnots havalimanından çıxarılması məsələsi nəhayət həll olundu. Bu barədə Ermənistan parlamentinin spikeri Alen Simonyan jurnalistlərin suallarını cavablandırarkən deyib, bildirib ki, rəsmi İrəvan və Moskva artıq bu problemi müzakirə etmir. Ermənistan üçün bu artıq həll olunmuş məsələdir. Mən hesab edirəm ki, burada heç bir müzakirəyə gərək qalmayıb. Bu prosesi dövlətlər arası sazişin pozulması kimi təqdim etməyə cəhd edirlər. Əslində isə bu idarələr arası saziş idi. Məqsədi Ermənistan sərhədçilərinə bu sahədə fayda vermək, onların yükünü yüngülləşdirmək idi. Artıq buna ehtiyac yoxdur. Biz qarşı tərəfə də bildirdik ki, sizin köməyinizə görə minnətdarıq, amma indi bu köməyə ehtiyacımız yoxdur. Həmçinin bildirmək istəyirəm ki, Rusiya sərhədçiləri 2024-cü il avqustun 1-nədək Zvardnotsu tərk edəcəklər. Simonyan Ermənistan və Rusiya arasında 1992-ci ildə imzalanan dövlətlərarası müqaviləni yada salaraq vacib məqama da toxunub, deyib ki, Rusiyalı əskərlərin Ermənistan-Türkiyə sərhəddindən yaxın zamanda çıxarılması hələ ki müzakirə mövzusu deyil. Akif Mahmudov 1992-ci il fevralın 26-sında itkin düşüb. Döyüşlər zamanı ailəsini yola salıb, amma özü geri qayıtmayıb. Torpaqlarımız işğaldan azad edildikdən sonra isə onun qalıqları Xocalıda kütləvi məzarlıqda aşkarlanıb. Analiz nəticələri ilə hər şey təsdiqini tapıb, bugün şəhid Akif Mahmudov son mənzilə yola salınıb. Xocalı soyqırımı zamanı qətlə yetirilən və bir müddət əvvəl rayon ərazisində aşkarlanan kütləvi məzarlıqda qalıqlar tapılan şəhid Akif Mahmudov dəfn edilib. Mərhum Ceyranbatan qəsəbəsində yerləşən qəbristanlıqda torpağa tapışırılıb. Martın əvvəlləri idi, xəbər çıxdı ki, və su kəməri,
su kənarı çəkilən vaxtı xalçaçılığın yanında çıxıbdı qalıqlar. Elə mən də getdim əvvəldən axıra kimi iştirak elədim. DNT götürdülər, bayramdan qabaq idi. Zəng elədilər ki, təsdiq olundu. Oğlundan bir də məndən götürdülər. Təsdiq olundu ki, sizin qardaşınızdır. 32 il bundan öncə atam Xocalı faciəsi zamanı orada döyüşərkən şəhid oldu. Əvvəlcədən də bizi, qardaşım, mən, anamı çıxartmışdı, özü orada qaldı, döyüşdü. Ondan sonra da bu hadisələrdən də sonra atamın oradan qazıntı vaxtı, sümükləri çıxdı. Ondan sonra prokurorluq da bizə məlumat verdi, qan analizi DNT götürüldü və bizə başsağlığı bildirdilər ki, atandı, Allah rəhmət eləsin dedilər. Qeyd edək ki, Akif Mahmudov 1962-ci ildə Xocalıda anadan olub. Birinci Qarabağ müharibəsi zamanı könüllü özünü müdafiə dəstəsinin tərkibində erməni işğalçılarına qarşı döyüşüb. 1992-ci il fevralın 26-sında itkin düşüb. Ailəli idi, iki övladı var. Buraxılışımız davam edir. Krokus City Hall'da baş verən terror hadisəsində ölənlərin sayı artıb. Bu barədə Rusiyanın Səhiyyə Naziri Mikhail Murashko məlumat verib. Bildirib ki, teraktda yaralanan bir nəfər xəstəxanada dünyasını dəyişib. Bununla da terrorda ölənlərin sayı 140-a çatıb. 6-sı uşaq olmaqla xəsarət alan 86 nəfərin isə müalicəsi davam etdirilir. Bundan başqa 95 nəfərin taliyi barəsində hələ də heç bir məlumat yoxdur. Bu terror hadisəsi ilə bağlı müzakirələr də səngimir, Kremldə isə fikir ayrılığı mövcuddur. Bu arada Belarus prezidenti Aleksandr Lukaşenkonun verdiyi açıqlama bütün fikirləri alt üst edib. Rusiya prezidenti Vladimir Putinə yaxın olan şəxslər Ukraynanın Krokusda baş verən terror aktı ilə əlaqəsinin olmadığını düşünürlər. Belə bir iddia ilə Bloomberg nəşri çıxış edib. Məlumata görə Kremldə hamı Federal Təhlükəsizlik Xidmətinin uğursuzluğuna heyrət edib. Nəşrin iddiasına görə, ölkə rəhbərinin də iştirakı ilə keçirilən qapalı iclas zamanı bir sıra dövlət rəsmiləri Ukraynanın söz gedən terror aktında əli olmadığı qənaətinə gəliblər. Ancaq Vladimir Putin bu məsələdə rəsmi Kiyevin əlinin olmasında israr edib. Qeyd olunub ki, Kreml rəhbəri bu yolla Rusiya vətəndaşlarını Ukrayna ilə müharibə fonunda dövlətin ətrafında sıx birləşdirmək niyyətindədir. Məlumat üçün bildirək ki, Moskva vilayətində baş verən terror aktından sonra Rusiya tərəfi təkidlə söz gedən məsələdə Ukraynanı günahlandırıb. Lakin rəsmi Kiyev açıqlaması zamanı Putinin iddialarını qətiyyətlə rədd edib. Ağ Ev isə terror aktının IŞİD terror təşkilatı tərəfindən törədilməsi fikrini irəli sürüb. Yeri gəlmişkən Krokusla bağlı daha bir məqamın üstü açılıb. Belə ki, Belarus prezidenti Aleksandr Lukaşenko terror törətməkdə ittiham olunan şəxslərin əvvəlcə Belarus istiqamətində irəliləməyə cəhd göstərdiklərini bildirib. Qeyd edib ki, onlar sərhəddən keçməyin mümkün olmadığını anlayandan sonra Ukraynaya doğru üz tutublar. Ukrayna Silahlı Qüvvələrinin əskərləri üzərində Krokus City Hall yazılan Amerika Birləşmiş Ştatları istehsalı antiradar raketini buraxıblar. Lakin ehtiyatsızlıq səbəbindən sursat hərbiçilərin olduğu mövqələrindən birinin yaxınlığına düşüb. Rusiya mediasında bu barədə bu hadisə ümumiyyətlə gülüşlə qarşılanıb. Məktəbdə ingilis dili dərslərini yarımçıq qoyan Ukraynalı pilotların buraxılan sursatın üzərində orfoqrafik səhvə yol verdiyi bildirilib. Buna baxmayaraq, Ukrayna Silahlı Qüvvələrinin bəzi döyüşçüləri raketin Rusiya tərəfindən buraxıldığını iddia edib. Hərbçilər qarşı tərəfi geri hücum əməliyyatı ilə hədələyib. Almaniyanın Hanover şəhərində özlərini PKK tərəfdarları adlandıran bir qrup şəxs bu şəhərdəki Türkiyənin baş konsulluğuna hücum edib. İnsidentin təşəbbüskarları daş və çubuqlarla korpusa hücum edərək binanı zədələməyə, pəncərələrini sındırmağa cəhd ediblər.
Türkiye Xarici İşler Nazirliği Başkonsulluğa hücumla bağlı açıklama yayıp. Açıklamada qeyd olunur ki, xüsusən son illerde Türkiye hükümetinin hayata geçirdiği uğurlu siyasi hərbi tədbirlər nəticəsində terror təşkilatı küncə sıxışdırılıb ve bu təşkilatın Avropadaki tərəfdarlarını narahat etmeye başlayıb. Bəyanatda bildirilir ki, hücumdan dərhal sonra Almanya rəsmiləri ilə əlaqə saxlanılıb və qarşı tərəfin diqqətinə çatdırılıb ki, rəsmi Berlin Türkiye vətəndaşlarının diplomatik nümayəndəliklərin təhlükəsizliyinə cavabdeh olmalıdır. Həmasın baş qərargah rəisi Mervan İsa hərbi əməliyyatlar nəticəsində həlak olub. Belə bir açıqlama ilə İsrail Müdafiə Qüvvələri məlumat verib. Qeyd olunub ki, adı çəkilən şəxs İsrailə qarşı həyata keçirilən hücumlara nəzarət edib. Məlumat üçün bildirək ki, ölkənin başnaziri Benyamin Netanyahu martın 11-də Həmasın rəhbərlərinin siyasını açıqlayaraq onların məhv ediləcəyini bildirib. İsrail Müdafiə Qüvvələri Livanda fəaliyyət göstərən Əl Camiyə, Əl İslamiyə adlı hərbi qruplaşmanın səhra komandirini də məhv edib. Yerli medianın yaydığı məlumata görə söz gedən şəxs qarşı tərəfin ərazisinə edilən hücumların koordinasiyasını həyata keçirib. Səhra komandiri ilə yanaşı daha 7 nəfər də öldürülüb. Rusiyada ermənilərlə ruslar arasında kütləvi dava düşüb. Bu barədə yerli media məlumatı yayıb. Bildirilib ki, buna səbəb hayların xanımlara söz atması olub. Belə ki, yerli restoranların birində ofisant işləyən qızlarla həmin məkana gələn erməni kişilər tanış olmaq üçün canfəşanlıq etməyə başlayıb. Səni dağlara aparacağım, kraliça kimi saxlayacağım deyən ermənilər qızlardan rədd cavabı aldıqdan sonra onları təhqir ediblər. Əlaçsız qalan xanımlar sevgililərinə zəng edərək onları hadisə yerinə çağırıblar. Elə davada oğlanların gəlişi ilə başlayıb. Xəbərə görə ermənilər döyüldükdən sonra maşınlarına oturub hadisə yerindən uzaqlaşıblar. Ancaq çox keçmədən döyüldüklərini həzm edə bilməyən haylar geri dönərək ruslardan birini kürəyindən bıçaqlayıb. Polis onları həbs edib. Davam edirik. Ailəsinin 5 üzvünü amansızlıqla qətli yetirməkdə ittiham olunan Əhməd Əhmədov Bakı İstintaq Təcridxanasına qaytarılıb. Belə ki, bir müddət əvvəl Respublika Psixiatriya Xəstəxanasına yerləşdirilən Əhmədin tibbi ekspertizası başa çatıb. Hadisəni törədərkən onun anlaqlı olub-olmaması ilə bağlı hələ ki yekun rəy hazır deyil. Yaxın müddətdə həkim rəyi hazırlanaraq istintaq orqanına təqdim ediləcək. Xatırladaq ki, 25 yaşlı Əhməd Əhmədov atasını, anasını, bacısını, az yaşlı qardaşı və bacısı qızını xüsusi amansızlıqla öldürməkdə ittiham olunur. Hadisə baş verən zaman mediaya açıqlama verən yaxınları Əhmədin psixoloji problemlərinin olduğunu iddia ediblər. Zaqatalada güclü sel nəticəsində uçan körpü artıq bir neçə aydır ki qəzalı vəziyyətdədir. Sakinlərin sözlərinə görə həyatlarını təhlükəyə atmamaq üçün yollarını 2-3 kilometr uzaqdan getməklə tənzimləyirlər. Qəzalı körpünün nə zaman bərpa olunacağı ilə bağlı adiyyəti qurumdan açıqlama da var, indi sizə onu təqdim edirik. Yol uzatırıb buradan gəlmək üçün. Bacarısı var, skorası var, bir xəstə olsa bir nəfər gələ bilir. O su yığılır sonra körpünün qabağı, su gedə bilmir o. Vurur, torpağı yığır, bağları dağılır. Bax, baxın, velosipedlə keçirən gündə bəlkə də 5-6 dəfə. Amma hər an təhlükə. Zaqatalanın yuxarı Tala kəndindəki körpü 6 aydır ki qəzalı vəziyyətdədir. Ötən ilin sentyabr ayında güclü sel nəticəsində körpü uçub. 100-ə yaxın ailə çıxılmaz vəziyyətdə qalıb.
Keçen sentya burada dağılan körpüdür. Neçə dəfə deyirib, heç kim gəlib baxmır, nəzarət edən yoxdur. Neçə yerə müraciət eləmişik, cəmaata demişik, xeyri yoxdur. Körpüdən bu tərəfdə təxminən aşıb bir 6-700 nə bilim. Yəni bu körpüdən istifadə edən 5-600 ailə var, o böyük yola çıxır. Böyük yoldan da indi bura gəlirlər deyən kimi. Çoxdur bu buradan istifadə edən ailələr. Nəqliyyat vasitəsi o vaxtdan bu vaxta işləmir heç birisi. Ufaq bu körpünün üstündən keçmək olar mı? Piyada çaramız yoxdur ki, işləsək da maşından işləmir. 15-20 ailə yaşayır. Hamısının podvalları sudur burada. Bir dənə sel olanda, yağış yağanda. İndi də yazdır, həmişə yağışlar yağacaq bura. Bir dənə sel olsa kəndin yarısı yoxdur. Turbaların qabağı yığılıb bir-birinə qabaq-qabağa gəlib su gedəsi yeri yoxdur. Biz gözümüzü açandan bu yolumuzu görmüşük, bu yolumuzu işləyirik və bu yoldan bütün demək olar ki, kənd əhalisi bu yolla istifadə eləyir. Yuxardala kəndinin ərazisində uçmuş körpüyü də əlaqədar bildirmək istəyirəm ki, hava şəraiti ilə əlaqədar olaraq işin görülməsi, körpünün təmiri bir müddət ləngiyib. Yağışlar dayandıqdan sonra yaxın günlərdə həmən körpünün təmirinə başlanacaq. Onda qeyd edək ki, Pərzivan çayının üzərindən keçən körpü təxminən 50 il əvvəl əhalinin gediş-gəlişini təmin etmək üçün salınıb. Hazırda qəzalı vəziyyətdə olan körpünün ətrafında hər hansı mühafizə çəpəri çəkilməyib. Bu isə havanın qaranlıq vaxtı təhlükənin daha da artmasını qaçılmaz edir. Gözlənilməz qərar oldu. Bakıda yeraltı dayanacaqlarda parklama qiymətləri aylıq olaraq bəzində saat bölgüsündən asılı olaraq 2 dəfədən çox artırılır. Görəsən, belə qərar nədən qaynaqlanaraq verilib? Vüsal bu barədə bir reportaj hazırlayıb. Paytaxt ərazisində, əsasən də mərkəzi küçələrdə yeraltı parklamalarla yanaşı yerüstü parklamalar da fəaliyyət göstərir. Qiymət cəhətdən daha münasib olan yeraltı parklamadan daha çox bu ərazilərdə yaşayanlar eyni zamanda parklamanın yerləşdiyi ərazidə işləyən şəxslər istifadə edirdi. Lakin bir neçə gündən sonra, yəni aprelin 1-dən etibarən yeraltı parklanmanın qiymətində kəskin şəkildə artım olacaq. Belə ki, bu parklamadan istifadə edən şəxslər 100, 120 və 170% artıq pul ödəməli olacaqlar. Qiymətlərə gəlincə, qış parkındakı yeraltı avtodayanacaqdan istifadə edən sürücülər 2 saat üçün 1 manat, 2 saatdan 4 saata kimi 2 manat, 4 saatdan 6 saata kimi 3 manat, 6 saatdan 10 saata kimi 4 manat, 10 saatdan 12 saata kimi 5 manat, 1 sutka saxladıqda isə 8 manat ödəməli olacaqlar. Aylıq tarifin qiymətləri də artırılıb. Belə ki, 12 saatlıq aylıq tarifin qiyməti əvvəllər 30 manat idisə, indi sürücülər bunun üçün 80 manat ödəyəcəklər. Bütün gün tarifinin qiyməti isə 60 manatdan 120 manata qaldırılıb. Qonşuluq tarifinin qiyməti isə 20 manatdan 50 manata qaldırılıb. Azadlıq meydanındakı dayanacaqda qiymətlər daha çoxdur. Belə ki, burada aylıq tarifin minimum qiyməti 100 manatdan başlayır. Qiymət artdıqca vətəndaşlar parklanma yerlərindən dağıla bilər, kənarlaşa bilər, başqa ərazilərə üst tuta bilər, məhəllə daxili yollara üst tuta bilər. Amma hansı ki, həmin parklanma yerləri 4000-5000 avtomobil tutumuna malikdir və elə bir qiymət qoymaq olar ki, ora daha çox avtomobil gəlsin və yaxud da icazə verilməyən yerdə saxlasa da cərimə olunacaq. Ona görə bunun optimal variantı, belə deyək də, vətəndaşı hər yerdən qovmaq anlamına gəlməməlidir. Vətəndaş üçün elə şərait yaratmaq lazımdır ki, onun seçim imkanları olsun. Hesab edirəm ki, qanunvericilik səviyyəsində baxmaq lazımdır. Ərazidə yaşayanlara güzəştlər, yeraltı parkinglərə də aid edilməlidir. Ondan sonra yəni işləyənlər üçün artıq, belə deyək də, digər məsələlərə baxmaq olar. Parkin qiymətlərinin dəyişdirilməsinə Yerüstü Nəqliyyat Agentliyindən də münasibət öyrəndik. Bildirildi ki, yeraltı parklanma yerlərinin idarə olunması və tariflərlə bağlı qərarlar mülkiyyətçi tərəfindən verilir. Yəni, bu yerlərdə qiymətlərin dəyişdirilməsini Nazirlər Kabineti yox, Yerüstü Nəqliyyat Agentliyi müəyyən edir. Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin balansında olan yeraltı parklanma məntəqələrində yeni aylıq tariflərə əsasən qiymətlər bir gün üçün 1 manat 66 qəpik, 4 manat 66 qəpik arasında dəyişir. Hətta ən yüksək aylıq tariflə bir saata görə ödəniş 20 qəpik təşkil edir.
Qeyd edək ki, Hökumət Evi, Qış Parkı və Mərkəzi Parkda yeraltı parklama məntəqələri üzrə parklama fəaliyyətindən daxil olmalar xərcləri tam qarşılamır. Parklama məntəqələrində mövcud abadanlıqlar, lift, eskalator, ödəniş terminalları, yanğına mühafizə sistemi və digərləri qeyri-qənaətbəxş vəziyyətdədir, təmiri və yenilənməsi üçün əsaslı vəsait qoyuluşu tələb olunur. Həm yaranan zərərin azaldılması, eləcə də əhaliyə göstərilən xidmət səviyyəsinin artırılması məqsədi ilə mövcud tariflərin dəyişdirilməsi məqsədə uyğun hesab edilib. Qiymətləri artırılan parklanma yerlərindən biri də dəmir yolları vağzalı stansiyasından məxsus olan parkinqdir. Burada qiymətlər ilk 15 dəqiqəsi ödənişsiz olsa da, 15 dəqiqədən sonraki qiymətlər isə 1 manatdan 30 manata kimi dəyişir. Yəni burada 24 saat ərzində avtomobil saxlamaq istəsəniz, 30 manat ödəniş etməli olacaqsınız. Bu sözü gedən zonanın təyinatı sırf sərnişinlərin qəbulu və yola salınmasıdır. Burada hər hansı parking xidməti və yaxud kommersiya fəaliyyətindən söhbət gedə bilməz. Bizim məqsədimiz ilk növbədə sərnişinlərimizi məmnun etməkdir, nəinki parking xidmətindən gəlir əldə etmək. Bu məqsədlə parkingdə dəmir yolu vağzalının xidmətlərindən istifadə etməyən kəslər, deyək ki, həmin ərazidə yaşayan sakinlər və yaxud həmin ərazidə olan iş yerlərində çalışan işçilərin həmin əraziyə daxil olaraq fərdi avtomobillərin saxlanmasının qarşısını almaq üçün biz belə bir addım atmışıq. Bəli, sual oluna bilər ki, bu tariflər digər dayanacaqlarla müqayisədə çoxdur. Bəli, çünki bu parking ərazisi deyil, bu xüsusi təyinatı olan sərnişinlərin qəbulu və yönləndirilməsi zonasıdır. Qonşu ölkələrlə müqayisədə Azərbaycanda qiymətlərin olduqca baha olması da əsas narazılıq yaradan məqamlardandır. Belə ki, Bakı Dəmir Yol Vağzalının qatarlardan çıxış platformasının qarşısında parklanmanın bir günə nəzərdə tutulan məbləği ilə qonşu Gürcüstanda bir il üçün qəbul olunan məbləğ eynidir, yəni 30 manat. Azadlıq meydanında yerləşən yeraltı avtodayanacaqda bir gün üçün nəzərdə tutulan tarif isə Gürcüstanın hava limanının ərazisindəki parklanmanın bir günlük tarifindən belə bahadır. Azərbaycanda sözü gedən avtodayanacaqda sürücülər bir gün üçün 10 manat ödəyirsə, Gürcüstan hava limanı ərazisində bu məbləğ bir gün üçün 9 manat 50 qəpik təşkil edir. Boşanmaq bir qədər çətinləşir. Bəlkə bu xəbəri eşidəndən sonra ailə birliyinə xitam vermək istəyənlər azalacaq. Yəni, ailənin ipoteka kimi böyük krediti varsa, boşanma zamanı yerdə qalan məbləği həm kişi, həm də qadın aralarında bölərək ödəyəcək. Qarşılıqlı razılaşmalar da mümkündür, amma bu necə olacaqsa indi biləcəyik. Azərbaycanda ər və arvad boşanarkən əmlakları ilə bərabər kredit borcları da aralarında bölünəcək. Belə ki, Ali Məhkəmənin plenumunun qəbul etdiyi qərara görə, ər-arvadın birgə nikah dövründə ipoteka krediti ilə alınan əmlakı ümumi hesab edildiyi kimi bankdan götürdükləri kredit də birgə borc sayılır. Yəni, nikah pozulsa belə, krediti hər iki tərəf ödəməlidir. Xanımların əksər hallarda işləmədiyini nəzərə alsaq, sual yaranır ki, bəs qadının payına düşən borc necə ödənəcək? Öhdəliklə maliyyələşən əmlak varsa və bu öhdəlik tam bağlanmayıbsa, əmlaka nə qədər iki tərəf eyni cür haqları varsa, öhdəliyə də eyni cür vəzifələri olmalıdır ki, öhdəliyi bağlansın. Burada götürüb tutaq ki, ya ərin və yaxud da arvadın xeyrinə qərar qəbul edilməsi ümumiyyətlə mümkün deyil. Çünki əgər tərəflərdən hər hansı birinin imkanı buna çatmırsa, artıq o qarşılıqlı razılaşma sürətində məsələlər həll olmalıdır. Yəni, tutaq ki, ailə münasibətlərinə xitam veriləndən sonra aktivə və öhdəliyi, hər hansı tərəf öhdəliyi daşımaq istəmirsə, artıq o əmlakda da hüquqlarını müzakirə obyektinə çıxarda bilər. Yəni, güzəşt eləyə bilər eks yoldaşına ki, hə, bu əmlakın bu hissəsindən imtina eləyirəm, öhdəlikdən də imtina eləyirəm və yaxud da yəni, bu qarşılıqlı razılaşma sürətində həll edilməlidir. Hüquqşünas Əkrəm Həsənovsa deyir ki, qadın borcu ödəyə bilməsə, əmlakdakı payı azalacaq. Bu halda deməli kişinin yəni payı artacaq ortaq. Məgər boşananda 50-50-yə idisə payları, amma sonra tutaqım ki, yəni qadın deyirsə ki, mən qalan 50 mini belə bilməyəcəm. Bu halda deməli əgər kişi razıdırsa, onda deməli həmin evin, mənzilin fərqi yoxdur. 3/2 hissəsi kişinin olacaq, yaxud da nə bilim, indi orada yəni paya uyğun da. Çünki əgər indiyə kimi 50 mini əgər birgə veriblər də sayılacaq. Qalan 100 mini isə kişi verəcək. Deməli, onun həmin mənzildə, evdə ya payda daha çox olacaq. Əgər buna kişi razılaşacaqsa, ola bilər ki, yəni kişi deyəcək, yox, eşi, mən də pulum yoxdur verməyə,
Bu halda heç nə məhkəmə yolu yox. Yaxud ki, məhkəməsiz də. Bunlar bankdan razılaşıb, evi çıxara bilərlər hər rəngə, yəni satışa. Yaxud özləri kimsə bir yəni müştəri gətirə bilərlər, sata bilərlər, bankın pulunu verə bilərlər. Ali Məhkəmənin digər qərarına əsasən isə, ər birgə yaşayış vaxtı hər hansı lotareya, mərc və ya intellektual oyunda əldə edilən gəlir də ailənin ümumi əmlakı hesab ediləcək. Belə ki, sözü gedən oyunlarda iştirak üçün verilən vəsait ər-arvadın ümumi əmlakından xərclənir. Bununla da boşanma zamanı tərəflər bu məsələni də müzakirəyə çıxara bilərlər. Sırada bir maraqlı materialımız da var. Ümumiyyətlə, müalicə həkiminin deyil, əczacının məsləhəti ilə dərman almaq düzgündürmü? Səhhətimizlə kör-köranə şəkildə belə davrana bilərikmi? Son vaxtlar isə dəb olan daha bir məqam var. Əczacılar sosial şəbəkələrdə canlı yayımlar açaraq açıq-aydın reklamla məşğuldur. Məsləhət verir, dərman təyin edir. Onda həkim nəyə gərəkdir? Sosial şəbəkələrdə canlı açıb dərmanlarla bağlı məsləhətlər verirlər. Onlara inanıb dərman alırsınızmı? Yox, mən almıram. Dostum alıb bir dəfə üz baxım üçün. Üzündəki səpkilər azalması üçün eləyib, alıb üzünün səpkilər artıb. Alırıq, bəli. Alıram. Xeyri də olur, yəni yaxşıdır. Pis deyil. Bəzi əczacılar sosial şəbəkələrdə canlı yayımlar açaraq dərmanlarla bağlı məsləhətlər verirlər. Bununla yanaşı müxtəlif xəstəliklərin müalicəsi üçün dərmanlar tövsiyə etdikləri videolarda paylaşırlar. Aptek satıcılarına inanmaq olar. Çünki belə fikirləşirik ki, yəqin ki, ixtisasıdır. O, belə olmasa orada hər adam işləyə bilməz aptekdə. Və onların məlumatları var. Göründüyü kimi əczacılara inananlar az deyil. Bəs aptek əməkdaşlarının xəstələrə dərman vasitələri ilə bağlı tövsiyələr vermək, təyin etmək kimi səlahiyyətləri varmı? Bunun fəsadları nə ola bilər? Reseptlə buraxılan dərman vasitələrinin pasientlərə təyin olması yalnız həkimlər tərəfindən həyata keçirilməlidir. Əczacılar həkim tərəfindən pasientə təyin edilmiş və reseptə qeyd olunmuş təsir edici maddəyə müvafiq olaraq fərqli ticarət adları ilə buraxılan dərman vasitələrini, eləcə də reseptsiz buraxılan dərman vasitələrini pasientlərə tövsiyə edə bilərlər. Sosial platformalar üzərindən, həmçinin kütləvi informasiya vasitələrində rast gəldiyimiz apteklərdə çalışan əczacılar tərəfindən dərman vasitələrinin reklam edilməsi yol verilməzdir. Bu cür hallar tərəfimizdən aşkar edildikdə müvafiq tədbirlər həyata keçirilir. Reseptlər isə əsas xəstəliyin xarakteri, yanaşı gedən xəstəliklər, orqanizmin fərdi xüsusiyyətləri nəzərə alaraq müəyyən kliniki təhlillərin əsasında tərtib olunur. İstər apteklər tərəfindən, istər qeyri-ixtisaslı şəxslər tərəfindən təyin edilmiş dərmanların qəbulu müxtəlif ağırlaşmalara, hətta ölmə səbəb ola bilər. Əczacının məsləhəti ilə qəbul etdiyi dərman vasitəsinə görə xəstənin vəziyyəti pisləşərsə, aptek əməkdaşı buna görə məsuliyyəti daşıyırmı? Belə bir hal baş verərsə, burada həm bilə-bilə yalan reklam etməyə görə, həmçinin də sağlamlığa, ehtiyatsızlıqdan zərər vurmağa görə cinayət məsuliyyəti yarana bilər. Bu əməlin nəticəsində mülki ziyan əvəzinin ödənilməsi ilə bağlı məhkəmədə iddia qaldırıla bilər. Deməli, sosial şəbəkələrdəki əczacıların şirin dilinə aldanmamanız məsləhətdir. Əks halda, qaş düzəltmək istədiyiniz yerdə göz çıxararsınız. Hörmətli izləyicilərimiz, bizi sosial şəbəkə hesablarımızda da izləyə bilərsiniz. Sizi narahat edən, maraqlandıran suallarla bağlı isə qaynar xəttimizə zəng etmək imkanınız var. Eyni zamanda ekranda gördüyünüz frekansları yığmaqla Azerspace PQ üzərindən bizi həm Avropada, həm də Asiyada izləmək mümkündür. Kabel yayımına gəldikdə isə Aztelekom və Baktelekomda 10-cu, Sitinetdə 18-ci, Connectivdə 2-ci, Katavidə analog yayımda 12-ci, rəqəmsal yayımda 22-ci, Aile TV-də IP yayımda 8-ci, rəqəmsal yayımda 17-ci, analog yayımda isə 31-ci kanalda bizə baxa bilərsiniz. Baku TV, ATV Plus-da da yayımlanır. Axtarış verib kanalımızı tapıb izləyə bilərsiniz. Özünüzə yaxşı baxın, salamat qalın.